Şey, qardaş. Gözəl. Bax, səbətimiz yığıldı. Əla. Bu səbətimizin qiyməti 150 manat. Qəşəng belə mini səbət çıxdı, amma qəşəng doludur. Hərəsindən az-azdır, amma qəşəngdir. Bu 150 manat, gözəl. Bu səbətimizdə müştərimizin öz istəyinə görə yığılıb, hər şey də qoyulub. Quzusu, çolpası, hinduşkası, baxın böyüklüyündə. Qəşəng böyük də səbətdir. Balına, qaymağına kimi, ləpəsinə kimi hər şey qoyulub. Baxın, fındıq ləpəsi, qoz ləpəsi, badam ləpəsi, ağartıların hamısından qoyulub, gözəl. Qoy. Super ürəyini istəyən paxlavasına kimi. Özü də közdə pişən paxlava ha. Közdə pişən paxlava super ürəyini istəyən. Bax belə də listə də qoyulur, bir listə. Şəkər burada onun kimi bir listə qoyulur. İndi üzərindən şirin çörəyi, göy gərtisi qoyulur. Super. Qəşəng dolu da səbət çıxdı. Ürəyini istəyən buna baxın. Qəşəng böyük səbət çıxdı. Əla, gözəl, xeyirli olsun. İnşallah yola salırıq müştərinin birbaşa evinə. Birbaşa da ünvana gedir. Nuş olsun. Super.